özümü diş arasında qalmış göyərti kimi hiss edirəm. Özümü soyducunun yumurta yerinə qoyulmuş yarım limon kimi hiss edirəm. Özümü yanında ola-ola axtarılan qız kimi hiss edirəm. Özümü Hacın Uğranın kostyumundakı güllər kimi hiss edirəm. Özümü qapı örtülməsin deyə arasına qoyulan damaşın kimi hiss edirəm. Özümü qonaqlara saxlanılmış şokolad kimi hiss edirəm. Özümü bayramlarda göndərilən şablon mesajlar kimi hiss edirəm. Özümü dini kanala keçəndə günahkar kimi hiss edirəm. Özümü boşanmış qadına pis baxan cəmiyyət kimi hiss edirəm. Özümü Xəzər TV-nin çəkdiyi iki başlı quzu kimi hiss edirəm. Özümü yeni ildə yaddan çıxıb qalmış zırpaket kimi hiss edirəm. Özümü Azərbaycandan ayrılmış Təbriz kimi hiss edirəm. Özümü metro kartının içində qalmış 5 qəpik kimi hiss edirəm. Özümü güclü ordusu ola-ola işğalda qalan torpaq kimi hiss edirəm.